Bax, belə bir Şırdan çəkilişindən sonra izləyicimizin biri yazıb ki, reklamlara çağıracaqlar, getdin irəli. Dəyərli dostum, biz zaten reklamlara gedirik, gedib çəkirik. 300 manata sadə bir təqdimatdır, 500 manata vloqdur və 1000 manata qədər qiyməti dəyişir. Yəni hansısa bir restoranı gedib təqdim eləyirik vloq kimi 1000 manata qədər qiyməti olur onun. O da indi bir gün ərzində olan bir şey deyil, yəni proseslərləndir. Allah sənin də ruzunu versin inşallah ki, sənin də əlin pula çatsın. Bizə də həmişə olmur, indi olandan olana da. Amma bunlar isə bizim öz məhsullarımızdır. Çək zəhmət olmasa, bax qoç şırdanı gördünüz. Orta şırdan deyək buna və quzu şırdanı. Hamısı neçəyədir? 6 manata. Bax bu gördüyünüz azuqələr var hansı ki üzərində soğandır, limondur, turşudur. Bunlar üzərindədir. Yəni sumaqdır və burada bizim acikamız var. Bunlar üzərində olur. İnşallah gəlin nuş eləyin. Ünvanımız Şabran şəhər Ulu Öndər Heydər Əliyevin adına olan parkın mərkəzində yerləşən ailə istirahət mərkəzidir.